2,7 milyard manatdan çox güzəşdi kredit. Bu məbləğ indiyədək 41 min ədək sahibkara verilən kreditin məbləğidir. Təkcə pandemiya dövründə 132 mindən çox sahibkara 364 milyon manata yaxın maliyyə dəstəyi göstərilib. Bundan başqa zərər çəkən sahibkarlarla bağlı 1,5 milyard manatlıq kredit zəmanət dəstəyi proqramı da uğurla icra olunub. Elə təsadüfü deyil ki, ölkə iqtisadiyyatı 2021-ci ili 5,6% artımdan başa vurub. Son 18 il yarım mayak olan bir dövrdə 2003-cü ilin oktyabrından bəri ölkə iqtisadiyyatının 3,4 dəfə artması, sənayemizin 4 dəfəyə yaxın artması, kənd təsərrüfatı məhsulunun 2 dəfəyə yaxın artması və digər sahələrdə əldə olunan nəticələr sahibkarlığın inkişafı üçün bir mənalı şəkildə müsbət zəmin yaratdı. Son 3-4 ildə Azərbaycanda 400 min əmək müqaviləsi bağlanıb ki, bu da 30% artım deməkdir. Bugünə dək bağlanan əmək müqavilələrinin ümumi sayı isə 1 milyon 700 min təşkil edib ki, bu da məşğul əhalinin 35%-ni təşkil edir. Özəl sektorda əmək haqqı fondu 2,2 dəfə artıb. Median əmək haqqı 80% artıb. Orta əmək haqqı 40%-dən artıq artıb. Yəni bütün bu islahatların cəmi 3 illik bir dövrdə olan nəticəsidir. Dövlət o addımını atır, lakin onun nəticəsi sizlərlə gəlir. Sahibkarlarla, işə götürənlərlə sizin bu islahatlara qoşulmanız məhz bu nəticələrə gətirib çıxardır. Yeri gəlmişkən 44 günlük vətən müharibəsində əldə edilən qələbəyə sahibkarların da töhfələri olub. Bugün isə Qarabağın bərpası prosesində iştirak etmək istəyən şirkətlər olduqca çoxdur. Kobe tərəfindən həm Qarabağın iqtisadi potensialının beynəlxalq müstəvidə tanıdılması, həm də işğaldan azad edilmiş ərazilərdə biznes qurmaq istəyən sahibkarlıq subyektlərin müraciətləri toplanmağa başlamışdır. Kobeyə təqribən 1100-ə yaxın müraciət daxil olub ki, onların 390-a yaxını xarici şirkətlərdən olan müraciətlərdir. Bu bərpanı artıq reallaşdıran ölkələrin başında isə Türkiyə gəlir. Bu saat Qarabağda 10-a yaxın diri şirkətimiz var. Bunların hamısı infrastrukturdadırlar. Altyapı işlerini görürler, enerji işlerini görürler, yol ve körpü işlerini görürler, su ve internet hizmetlerini görürler. Ancak dünyadan ve Azerbaycan'dan bize müracaat, çoklu müracaatlar dahil o gün ərzində. Qarabağda faydalı qazıntı yataqlarının öyrənilməsi, tədqiqi, kəşfiyyatı, işlənməsi və istismar işlərində isə dünya miqyaslı şirkətlər iştirak edir. Bu şirkətlərdən də 4-ü Türkiyəyə məxsusdur. Nərmin Kərim, Sərxan Daşdəmirov, İTV Xəbər.